Güneşli yatağında baş veren hadisədə ölen ve itkin düşenlerin xatirəsini anmaq için insanlar dəniz kənarı Milli Parka gelerek dənizə qərənfillər atıblar, onların ruhuna dualar oxuyublar. Bugün Dəniz Kənarı Milli Parkda Güneşli Yatağındakı 10-cu Dərin Dəniz Özülündə baş verən yangın nəticəsində həlak olan və itkin düşənlərin xatirəsi anıldı. Paytaxt sakinləri, eləcə də itkin düşənlərin yaxınları saat qülləsi yaxınlığında həlak olan neftçilərin 40 mərasimi ilə bağlı keçirilən aksiyada dəniz sahilinə qərənfillər düzüb dənizə güllər atdılar. Neft daşlarında itkin düşən Bəhman Cəfərovun oğlu Bəhruz Cəfərov bu cür dəstəyin onlar üçün vacib olduğunu deyir. Bura gələnlərə, onların xatirəsini yad eləyənlərə, bu aksiyanı təşkil eləyən dostlara təşəkkürümü bildirirəm ki, onlar diqqətdə oldular. Sosial şəbəkələrdə onları diqqətdə saxlayan insanlara öz minnətdarlığımı bildirirəm. İnşallah bir dənə ümidimiz, istəyimiz odur ki, o itkin adamlar için mənim atam qarışıq, itkin qalanlar da tapılsınlar, ailələrinə təhvil verilsinlər, insanların gözü yoldan yığılsın. Xatırladaq ki, 2015-ci il dekabrın 4-də Güneşli yatağındakı 10 saylı dərin dəniz özlüyündə yangın baş verib. Əməliyyatlar nəticəsində 33 nəfər xilas edilib. İtkin düşənlərdən tapılmayan şəxslərin tapılması istiqamətində tədbirlər hələ də davam etdirilir.